Salam, hər vaxtınız xeyir. Artıq sabahdan etibarən həm 9 illik, həm də 11 illik bazada kollecləri boş qalan plan yerlərinin ixtisas seçimi aktiv olacaq və artıq bu gündən etibarən boş qalan yerlərə seçimlər üçün, yəni jurnal çap olunmuşdu və mən onu PDF variantını Telegram kanalına yükləmişəm və siz də Telegram kanalına daxil olaraq, siz də o Telegram kanalına daxil olaraq dosyalar bölməsindən, burada baxın, 11 illik kollecilərə boş qalan yerlər, yəni qeyd etmişəm, buradan baxa bilərsiniz və onların həm keçid balları, həm də boş qalan yerlərin PDF-ini yükləmişəm. Həmin PDF-lərə baxaraq sentyabr 29-dan 3-ünə qədər Dövlət İmtahan Mərkəzinin rəsmi səhifəsində ixtisas seçimləri aktiv olacaq və siz də seçimlərə gedə bilərsiniz. Sabah Sakizan canlı yayım açım, seçimləri necə etmək lazım olduğu barəsində canlı yayım edim və indi sizə boş qalan plan yerlərini göstərim. Və 11 illik bazada boş qalan plan yerlər qeyd olunmuşdu. İxtisas seçiminizi etmək lazım olduğu barəsində təlimat qeyd olunmuşdu. Yəni bunu sabah ətraf şəkildə izah edəcəm və burada baxırsınız, bəli, 11 illik bazada boş qalan yerlər. Yəni görürsünüz, yerlər yenə boş qalıbdır, yəni kifayət qədər boş yer var. Boş yerin qalma səbəbi ondan ibarət ki, namizədlərin bəziləri qəbul olur, lakin ödənişli əsaslar qəbul olduğu üçün təhsil müəssisəsindən imtina edirlər və eyni zamanda və yaxud da ki, yaşayış yeri ilə bağlı olaraq, yəni kollecin yaşayış yerinə uzaq düşməsi ilə bağlı olaraq da imtina oluna bilir. Və siz də boş qalan yerə baxa bilərsiniz. Həm ödənişli əsaslarla, həm də ödənişsiz, yəni dövlət sifarişləri yeri alıbdır. Burada baxa bilərsiniz ətrafı şəkildə. Həm regionlarda, həm də Bakıda, yəni kifayət qədər boş yer var. Həmçinin eyni zamanda daha çox özəl kollecilərdə çox yer qalıb. O da onlar qədər ki, düşünürəm ki, ödənişlər çox olduğuna görə, yəni 1100 manat, 1000 manat olduğuna görə həmin yerlərdən namizədlər imtina etmişdilər və kifayət qədər yer var. Və eyni zamanda Rus bölməsi üzrə də baxaq. Bəli, burada boş yerlər var, yəni seçim edə bilərsiniz. Və keçid balları da 11 il bazda, yəni Sətəzə Telegram kanalını göstərim, oradan baxa bilərsiniz. Və qeyd etdim ki, baxın, 11 illik kollecilərə keçid balları. Bunun üzərindən vururuq. Bəli. Yəni, aşağı düşərək ixtisaslar üzrə, həm Azərbaycan, həm də Rus bölməsi üzrə keçid ballarına baxa bilərsiniz. Bəli. Sabah canlı yayımdə ətraflı şəkildə sizə izah verəcəm, necə etmək lazımdır. Eyni zamanda Rus bölməsi üzrə. Hər hansı sualınız yaransa, şərh bölməsinə qeyd edə bilərsiniz, çalışdığım suallarınıza cavab verim.